Vətən müharibəsində qəhrəmanlıq göstərən millərlə igid vətən oğullarımız adını tarixə yazdırdı ki, onlardan biri də Elgün Ağayaroğlu Abbaslıdır. Bugün şəhidimizin anım günüdür. Elgün Abbaslı 16 may 1991-ci ildə Laçın rayonunun Dəyhan kəndində anadan olub. 1992-ci ildə Laçın işğal olunduğu üçün qəhrəmanımızın ailəsi məcburi köçkün kimi Sumqayıt şəhərinə gəlib və Sarıqaya qəsəbəsində məskunlaşıb. Orta təhsilini başa vurduqdan sonra Elgün hərbi xidmətə yollanıb. Uşaq yaşlarından hərbiyə marağı olan Elgün hərbi xidmət müddəti bitdikdən sonra 2014-cü ildə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olub, hərbi xidmətini Pirəkəşküldə yerləşən hərbi hissədə tibb bölüyündə davam etdirib. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Elgün Abbaslı 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsində Cəbrayılın, Füzulinin, Zəngilanın, Qubadlının və Laçının azad edilməsində uğurla gedən döyüşlərdə vuruşub, yaralıları döyüş meydanından çıxarıb. Noyabr ayının əvvəl lərindən başlayan Şuşa döyüşlərində də iştirak edən Elgün Abbaslının içində olduğu maşın 10 noyabr 2020-ci ildə Şuşa istiqamətində ermənilər tərəfindən atəşə tutulub. Qəhrəmanımız yaralanmağına baxmayaraq geri çəkilməyib. Şəhid olmuş komandirinin nəşini ərazidən çıxararkən özü də şəhidlik zirvəsinə ucalıb. Allah rəhmət eləsin. Ayşə Məmmədli, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.